Kanalımıza müraciət edən Hicran Məmmədova bildirir ki, atası 1-ci Qarabağ müharibəsində şəhid olub. Anası Hacer Məmmədova isə nadir rastlanan fil xəstəliyindən əziyyət çəkir. Belə ki, onun ayaqları həddindən artıq şişir, hərəkət etməkdə, hətta yatmaqda belə çətinlik çəkir. Vətəndaş anasının xəstəliyinin tamamen sağalacağından əmin olmasa da, müalicə olunma və müsbət dəyişikliklər olunmasının mövcudluğunu bildirir. Lakin ailənin maddi imkanı müalicə xərclərini qarşılamağa çatmır. Hicran Məmmədova anası ilə məşğul olmaq üçün işdən də çıxmalı olduğunu deyir. Təfərrüatlar video reportajda. Anam Məmmədova Həcər Yusif qızı 1954-cü il təvəllüddü. Şəhid ailəsi, atam 92-ci ildə Qarabağda, yəni Ağdamda şəhid olmuşdu. Anamın vəziyyəti yəni çox ağırdı. Atam Ağayar Məmmədov Baxışoğlu 92-ci ildə Ağdam şəhərində şəhid olmuşdu. Təvəllüdü 1952-ci ildəndir. Mart ayının 7-si şəhid xəbəri gəldi ki, martın 7-si şəhid olub Ağdamda. Orada da 2-ci şəhidlər xiyabanında dəfin olunub. İndi hal-hazırda işdiyimizə görə ermənilər dağıdıblar, o viran qoyublar, qəbirləri də dağıdıblar. Ümid varam ki, haçansa o tapılacaq. Anamın xəstəliyi ilə əlaqədar müraciətlər eləmək istədim. Ürək xəstədir, şəkər var. Öncünü götürüblər, yerində qrizu əmələ gəlib. Fir xəstəliyi var. Həkim əvvəllər həkimlərə çox getdi. 2020-ci ildə aşkara çıxdı. Biz onu əməliyyata apardıq. Qrizu əməliyyatını aparanda həkim qəbul eləmədi ki, yəni bunda fir xəstəliyi yaranıb. Biz onu hələ əməliyyat eləyə bilmərik. Şişlər var idi, biz onu bilə bilmirdik də, biz onu revmatizma ilə əlaqələndirirdik. Bu dərəcədə də deyildi, yüngül şişlər var idi, biz başa düşmədik. Yəni ki, həmişə şişirdi revmatizma ilə əlaqədar. O yüzden bilə bilmirdik ki, bu nədir. Sonra bu 20-ci ildən sonraki bu şişlər daha çox artmağa başladı, çox narahat olduq. Həkimlərə yaxınlaşdıq. Çare tapa bilmirdik də, çoxu deyirdi ki, yəni ki, artıq bu gecikdirilmiş vəziyyətdədir, biz onu müalicə edə bilmərik, sadəcə qarşısını ala bilərik. Necürsə, yəni ki, müalicələrlə, müayinələrlə, cürbəcür masajlar olmalıdır. Yəni ki, mənim gücüm ancaq sağ olsun kömək eləyənlər, ancaq dava dərmanı kömək elədilər. Çünki mən özüm işləmirəm, ancaq bunun təqaüdüdür. Təqaüdü də ki, götürürük kredit bankdan, dava dərman eləyirik, həkimə aparırıq, sonra o kreditləri ödəmək üçün təqaüddən istifadə edirik. Amma özüm də ki, çalışmıram, işləmirəm. Yəni ki, mən onu qoyub qeyd edə bilmirəm. Mümkün deyil, o tək qala bilmir evdə. Sadəcə qarşısına deyir, alına bilər. Amma tam bunu istədiyim kimi həkimə apara bilməmişim. Yəni ki, birini internetdən tapdım. Amma indi onun hələ ki, müalicəsini eləyə bilməmişəm. Çünki o yazdığı dərmanı eləyə bilməmişəm. Buradakı həkim Alik doktor, yəni ki, o biraz dəva dərman yazmışdı, onları biraz elədim. Biraz yüngüllük var idi, yüngüllük var idi. İndi də ayağın arxa tərəfində dəlik açılıb, oradan su axır. Narahat oldum, həkimə yaxınlaşdım. Dedi ki, o yaxşıdır ki, bədəninin suyu yol tapıb çıxır. Orada toxumalar arasında su maye var, o çıxmaq üçün deyir, yol tapıb çıxır artıq. Amma belə deyir, onu çəkib çıxartmaq olmur da, neysə bir vasitə ilə. Çünki maye arasından çıxartmağa deyir, biz eləyə bilmirik belə bir şey. Bu əsil həkimi cərrah olmalıdır. Bu nəsə belə bir şey, adda cərrah var. Əsil həkimi odur. Mən istərdim ki, elə bir həkim ona baxsın, əsas cərrah onu görsün, dəva dərmanını ancaq onu eləyə bilər. Çünki elə belə ümidlə gedirəm hər hansısa bir həkimə, o neysə öz biliyi ilə deyir, gəlirəm, onu eləyirəm. Mən də ümidlə eləyirəm ki, biraz yüngülləşsin. Amma düzdür, arada biraz yüngüllük tapmışdı, amma yenə də uzun ki, müalicəyən ki, davam elətdirə bilmirəm, yenə şişlər artır. Nə gəzə bilir, nə havaya çıxarta bilmirəm onu. Havaya çıxmalıdır, bu hərəkət eləməlidir, bu evi darısqalıqdan. Bu
Yaşayışdan da çox asılıdır. Yəni ki, bu dar yerdə bu heç cürə sağala bilməyəcək. Həm yer gördüyünüz kimi ki, yəni ki, bu yerdə revmatizma ayaq da şikəst ola bilər. Hələ ki belə ayaqlandı. Həm də ki bu hərəkətsizdir. Bu dar yerdə bu hərəkət eləyə bilmir. Gələ biraz geniş bir yer ola, gəzə bilə, tərpənə bilə ki biraz ayaq işləsə, biraz düzələr. İki ilə kimi yeriyirdi, bəli, biraz özü üçün, yəni ki biraz bir köməklə, yəni nə tərsi gəzirdi, bəli. İndi vapşi inandırım sizi ki köməklə də çətin gəzir, çox çətin. Ayaq üstə bir dəqiqə dayana bilmir. Məsəl üçün ki dursun ayağa dayansın. Köməyə heç yerdən yoxumdur. Yəni ki sağ olsun ancaq xeyirxah insanlar xəbər tutanda yəni ki kömək ellərini uzadırlar. Onda ki kimisə vasitəsilə mən özüm çıxıb heç vaxt heç kəsdən kömək istəyə bilmirəm. Yəni ki Mehriban xanım Əliyevaya müraciət elədik. O da bizi yönəltdi. bu xəstəxanaya o imin əməliyyata görə də getmişdik amma ki yəni deyirəm də əməliyyat dayandı. Prosto bu ayaqlar görə heç yerə müraciət eləməmişəm. Sadəcə özüm çalışmışam ki hardasa bir həkim tapım. Ayaqları görə saxladılar ki biz bunu eləyə bilmərik. Zaten bunu ödünüz əməliyyat eləyəndə ürəyinə görə həkim qorxurdu əməliyyat eləsin. Bu dedi ki qorxuram ki bu stolda qalar. Mən də narahat oldum. Dedim ki əgər stolda qalarsa mən apararam bunu evə qoy neçə gün yaşayır yaşasın. Sonradan həkim dedi ki yox bir müalicə eləyərik, balnisada qalsın, müalicə eləyək sonra. Bunu çox çətinliklə bunun ödünü götürürlər. Ödünü götürəndən sonra mən işləyirdim, iş adamı idim, gedirdim işə, gəlirdim. Bu da evdə tək qalıb, neysə ağır bir şeylər götürmüşdü, qriz əmələ gəlmişdi. O qrizada bunu çox incidib, çox. Arada bir çox elə bir pristublar olub ki, yəni ki dözülməz, yuxusuz yatmır. Gecə məsəl üçün yatmır. Belə olandan sonra yatmaq bilmir. Yəni ki, səhərəcən oturmaq istəyir. Nə uzanmaq istəyir. Yəni ki, bu insan ancaq belə. Bir oturduğu yerdə yatır. Nə bilim, çox narahatdır. Əsəbləri yerində deyil. Yaddaşı get-gedə də korlanır. Yəni indi dediyi söz bir de sanki deyir. Yenə də soruşur. Yenə dəfələrlə dəfə belə. Çox çətindir. Ayağını, nə ayaqqabı tapıram, nə bir zapçıqı tapıram ki giyinsin, biraz havaya çıxartsın, biraz gəzsin. Heç evin içində üzr istəyirəm, aparmaq istəyirəm o tərəfə. Ayağına tapçıqan giyinir, əzir, ayaqları olub qəbər. O da ona bir əziyyətdir. Ayaq, əsas ayaq xəstəliyində ayaq ayaqqabı rahat olmalıdır. Bunu mən heç cürü tapa bilmirəm. Alıram. Yekə bir ayaqqabı. Bir qonşumuz gəlib mənim üçün bu düzəldi bir şey. O da yenə də olmur. O da yenə də əzir onu. Elə bir ki şəhid olandan sonra atam, biz anamı çağırdılar. Orada şəhid knişkası verdilər, kitabçası. Bizə haçan lazım olub sənəd. Məsəl üçün telefon çəkdirmək istəyirik güzəşlə. Yaxınlaşmışıq Vənkomata. Onlar bizə arayış veriblər ki, şəhid olmuşdur da bu insan. Amma indi yaxınlaşırıq Vənkomata. Deyirlər ki, belə bir insan yoxdur bizdə. Baxın, onların arayışları var ki, bizə vaxtikən lazım olduqca veriblər ki, bu insan şəhid olub.